The passage is mainly about metin esasen hakkındadır. Metnimizin ne hakkında olduğunu müəyyənləşdirməli olduğumuz test tapşırığıdır. Bizim metnimiz iqlim dəyişikliyinə bağlıydı. Birinci versiyamızda Şotlandiyada keçirilən görüşlərlə bağlıdır. Bu yanlış versiyadır. İkinci versiyamızda dünya liderləri qeyd olunubdur. Bu da yanlış versiyadır. Üçüncü versiyamızda Şotlandiyada olan məşhur şəhər qeyd olunubdur. Yanlış versiyadır. Dördüncü versiyamızda how to make money, yəni necə pul qazanmaqla bağlıdır. Mətnimizdə pulla bağlı heç bir informasiya yox idi. Bu da yanlış versiyadır. Sonuncu versiyamız iqlim dəyişikliyi isə doğru versiyadır.